Salam dəyərli əmlakaz kanalının izləyiciləri. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizə təqdim edəcəyimiz ev Binəqədi qəsəbəsində 182 nömrəli məktəblə üzbəüz e, bir həyət evidir. Həyət evin giriş hissəsinin darvazasını görürsüz. Həyətin e, evin darvazasının qarşısında gördüyünüz kimi ağlay döşənib, suyun axması üçün yeri var. Daxil olaq həyətə və həyəti ilə sizi daha yaxından tanış edək. Hazırda evin həyətindəyik. Evin həyəti e, ağlayla döşənib. Evin fasadını görürsüz. Bu gördünüz detallar e, müştəriyə təhvil verildikdə satıcı tərəfindən yığışdırılıb tam hazır şəkildə təhvil veriləcək. Evin gördünüz bu həyətin daha doğrusu bu hissəsi kombi otağıdır. Təqdim edir. Yəni evdə istili sistemi hazır kombidir. Qaydaq yenidən həyətə və kombinin yanında, kombi otağının yanında belə bir çəndi də mövcuddur. Zircəmlisi var. Ev, deməli, 1.3 sot torpaq ərazisində tikilib, yerdən 4-5 daş kürsülüdür. Heyətində bir maşın yerləşir. Daxil olaq evə və evlə də sizi daha yaxından tanış edək. Deyildik ki, ev cüt daşla tikilib 1.3 sot torpaq ərazisindədir. Hazırda evin dəhlizindəyik. Dəhlizə daxil olduqda sağ tərəfdə mətbəx yerləşir. Belə bir, -bir mətbəxi var. Binə qədə qəsəbəsi 182 nömrəli məktəbə yaxın bir ərazidir. Yaxınlığından 133 nömrəli avtobus da keçir. Yenidən dəhlizə qayıda, giriş qapısını görürsüz. Bu otağın, daha doğrusu mətbəxənin yanında evin sanitar qovşağı yerləşir. Aksessuarlar quraşdırılıb, tam hazır vəziyyətdədir. Yaxınlıqda məktəb, e, idman kompleksi, həcmin e, digər ehtiyac duyulan yaşayış obyektləri mövcuddur. Dəhlizin sol tərəfində, evə daxil olduqda sol tərəfdə birinci yataq otağı yerləşir. <coughs> yataq otağı rəş, burada pəncərəsinə həyət açılır. Sadəcə bəzi detallar qalıb evdə, rənglənməklə əlaqədar, yəni döşəmələrin rənglənməsi falan, bu cür hər də detallar qalıb. Qonaq birinci yataq otağının yanında ikinci yataq otağı yerləşir. Burada da işıqlıdır. Pəncərəsinin yan tərəfinə açılır. Normal ölçülərdədir. Yenidən dəhlizə qayıdaq. Və dəhlizin baş tərəfində son olaraq qonaq otağı yerləşir. Geniş bir qonaq otağına sahibdir. qeyd etdiyimiz kimi təmirə qədər bəzi detallar qalıbdı. Bu otaq da həmçinin işıqlıdır. Pəncərə isə e, yan tərəfə çıxır. Sənədi, bələdiyyə sənədi və qeydiyyatı var. Evdə su, qaz, işıq daimidir. Bir də qeyd edəyəm, istili sistemi hazır kombidir. Ev cüt daşla tikilib qiyməti 50 min manata bu ev satışa çıxarılıb. Real alıcılar üçün qiymətdə razılaşma olacaq. Binəqədi qəsəbəsi 182 nömrəli məktəbə məktəblə yaxın, məktəbə özü yaxın bir ərazidir. Satıcı ilə əlaqə saxlamaq istəsəniz və satıcı ilə əlaqə saxlamaq və ev haqqında daha geniş məlumat əldə, istə, əldə etmək istəsəniz Həmçinin evi yerində gəlib görmək istəsəniz, videomuzun sol aşağı küncündəki nömrələrlə əlaqə saxlaya e, bilərsiniz. Həmçinin siz də öz elanlarınızı əmlakınızın reklamını əmlak.az saytında, Facebook və Instagram səhifələrində və YouTube kanalımızda yerləşdirmək istəsəniz, videomuzun sol yuxarı küncündəki nömrə ilə əlaqə saxlaya və sifarişinizi verə bilərsiniz. Videomuzu bəyənməyə, kanalımıza abunə olmağa və bildirişləri açıq edin. E, yeni satış videolarımızdan xəbərdar olmaq üçün bildirişləri açıq etməyi unutmayın. Bu günlü bizdən bu qədər. Növbəti satış videolarımızda görüşməyə 미dilə. Hələlik